Salam əzizim sevirlər. Bu oyuna başlayırıq, ancaq burada nəsə sığınmamasından söhbət var. Orada kimsə var, gələcək. Really, nigga? Kəsdə mən. Sağ ol səni. Desert Eagle. Bilmem bilirsiniz, bilmirsiniz, bu online de yani. Yakın ki bilmez. Üçünü öldürdüm qəşə. Üç dənə qəşə. Valla, silahı çoxdan niyə götürmürəm? Özüm əziyyət verir. Need backup support. They rushed E. Okay, hara baxırlar bilmirəm. Sırası qatırlar B yəni bir strategiya yox şey. What the fuck? Hala, hala. Hələlə, what the fuck zəddiyin. Vatana uduzduq. Səni kəsəcəm. Bir yerdə qal. Şey hala getirik like Yagami. Ay bazadadır, bazada. Şey, getirik de bu kış oldu ha. Şuna çatacak. Rasisti var, məndə yoxdur. Go,
Bazen öldü. Uşaqlar, əla. İkinci əməliyyat. Deməli, bombaları, bunu yığar, tapançalar, desert eagle. Burada çox riske getməyək. Gəl, gəl, babaya gəl. Ay ay ay. Səhvə bax. Çox pis səhv elədim. Sılqa, qurbu yobanı, bləy. Pidər vanyuçi. Skar ebanı. Pidər konçinı rot ebal. Xuy luşa. Ruh, mən məsəncəyəm, 3-ə düşdüm, 7-3, sistem yoxdur. Hoppa, pul getdi. Yerində dursam belə alacaq. İşin alacaq. Tüh. Да, да, давайте. На базе СВП же стоять, куда пизжи? Цих-цих-цих. Yine ben eşlik almayacağım ama. Benim de yine ben eşlik almayacağım.
Ох. Bir imkan yerindən, hə? Biz de onu yax. Doça. Говорю, вы знали, что сын Сахара Даун? Нет, я не знал. Я тоже не знал. Все, теперь вы знаете. Ребят, я обосрался. Я его убил. Ну ты все равно ты не умеешь играть, тварь тупая малолетка даунская. Ach, ach. Zach bis. Jetzt ja schon mal. Все, мы по системе уже. Не сидим. Еще 700 бит. Алло. Короче, достар, сау лон. Бойнун, галиб олдух. Десять фирмы за нон. Мираж, мираж. Сау лон, салам, аткал. Умираж.